seçimdə var. Gözəllik və Həqiqət Şairidir adlı tədbirimizə başlayaq. İndi isə sözü məktəbimizin dil ədəbiyyat müəllimi Əhmədova Gülşən müəlliməyə sözü verək. Hoş gördük əziz uşaqlar. Bugün elə bir əlamətdar gündür ki, bir neçə tarixi hadisə, bayram üst-üstə düşür. Belə ki, ən başlıca deyim ki, bizim əzizimizdən irəli gələn su çərçəbəsi bu il. Bugünə düşür. Eyni zamanda biz Molla Pənah Vaqifin yaradıcılıq, daha doğrusu anadan olmasının 300 illik tədbirini məhz bugün 21 fevral Beynəlxalq Ana Dili gününə günü ilə bir gündə keçirməyə qərar almışıq. Bununla bağlı biz çox söz deyəcəyik. Yeri gəlmişkən bizim qonaqlarımız, müəllimlərimiz, şagirdlərimiz öz sözünü deyəcək. Amma ən başlıcası mən sizə deyim ki, bugünkü tədbirimizdə mən öz sözümü, faktlarımı deyil, onları sonraya saxlayaq. Özümün kiçik bir poetik sözlərimlə tədbirə başlamaq istəyirəm. Ana dilim. Mənim doğma dilim. Şirindir dilim. Dev səni unutmaq, atmaq olarmı? Səninlə fəxr edir, öyünür elim. Heç səni yad dilə satmaq olarmı? İkiyə bölünüb, sarsılmır elim. O tayda yadlaşan, əzilən dilim. Dünyamız eşitsin, oxu, bülbülüm. Sənin harayına çatmaq olarmı? Dilini danışmaq yasaq olubdur. Yüz illər qan qardaş uzaq olubdur. Babalar qəlbinə bir dağ olubdur. Bu boyda günaha batmaq olarmı? Sən türk dillərinin şahənşahısan. Xətaidən yadigar, ulu, dahisən. Azəri xalqının qibləgahısan. Dilimə özgəlik qatmaq olarmı? Bu 6-cı ildə UNESCO-nun xətti ilə Azərbaycan klasik ədəbiyyatının iki görkəmli nümayəndəsi İmadəddin Nəsimi ilə Molla Pənah Vaqif elan edilmişdir. UNESCO-nun xətti ilə hər iki qüdrətli şairin anılması Azərbaycan üçün dəyərli hadisə olacaqdır. Pənah Vaqif 1717-ci ildə Qazax Mahanının Qıraqsalatlı kəndində anadan olmuşdur. Atası Mehdi Ağa nüfuzlu adam idi. Müəllimlərindən biri də Şəfi Əfəndi olmuşdur. Adı Pənah, təxəllüsü Vaqifdir. Hörmətli şəxs olduğu üçün onu Molla adlandırırdılar. Vaqif təxəllüsü isə hər şeydən xəbərdar, hər elmə Vaqif olmaq mənasına gəlir. Vaqif mollaxana təhsilini bitirdikdən sonra həm müəllimlik etmiş, həm də aşıq şeiri üslubunda Vaqif təxəllüsü ilə şeirlər yazmışdır. Günəş tək hər çıxanda səhərdən, alırsam Vaqifin əqlini sərdən, duaçınam salma məni nəzərdən, əksik olmayasan sən adam pəri. Vaqif öz həmiyyəmizi qonşu Şıxlı kəndində yaşayan Molla Vəli Vidadə ilə dost idi. Vidadə Vaqifdən 7-8 yaş böyük olsa da, aralarında çox səmimi münasibət yaranmışdı. Onlar tez-tez görüşərək şeir-sənət söhbətləri, elmi mübahisələr edirdilər. Vaqif gənclik illərində öz kəndində məktəbdarlıqla məşğul idi. Bir tərəfdən şərq ədəbiyyatı, hesab astronomiya kimi elmlərdən tərs verilib, digər tərəfdən də şeirləri ilə məşhurlaşmışdı. Artıq hamı onu Molla Pənah Vaqif kimi tanıyırdı. Gözəllərin şəninə yazdığı şeirlər, dostu izdadi ilə deyişmələri dildən dilə düşmüşdü. Ey Kəbəm, Kərbəlan, Məhkəm Mədinə, bir zaman köyündə ziyarətindir,
Qiblə deyib qaşlarıma baş əymək gecə gündüz mənim ibadətimdir. Sənin bu puç dünyada nə dərdin var ki, zar-zar ağlarsan? Ağlamalı günün axirətdədir, hələ indi səndə nə var ağlarsan? Vaqif, nə çox yan başa yatarsan, mənə deyirsən nə bu qədər ağlarsan? Sənin bu başında məhəbbət beyni, əgər olsa, eylər əsər ağlarsan. Tac əsədin cüda olmayıb candan, bil özünü artıq sultandan, xandan, qəriblik ayrılır nədir ki ondan, bu qədər çəkibsən əzar ağlarsan. Ağlamaq ki vardır, məhəbbətdəndir, şikəstə xatirəlik mərhəmətdəndir, əsl bunlar cümlə mürüvvətdəndir, olsa ürəyində betar ağlarsan. Vaqif şərq poeziyasının bütün klasik formalarından istifadə etmişdir. O, qəzəl, təcnis, ruxəmməz, müstəzad, məşşəq, müşairə, məsnəvi və məsiyyələr yazıb. Ancaq onun yaradıcılığının böyük bir qismini aşıq poeziyasından götürülmüş, qoşma janrında yazılmış şeirlər təşkil edir. Həmin şeirlərin dili xalqın canlı danışığına çox yaxındır. 8-ci əsrin Gürcüstan səhərindəki münaqişə ilə əlaqədar Vaqif Şuşa şəhərində köçür. Şuşanın Saatlı məhəlləsində bir məktəb açaraq dərs deyir. Şuşaya gəldiyi vaxt Molla Pənah Vaqif təxminən 50 yaşında idi. Artıq elmli, savadlı, istedadlı, fərqli bir şair kimi tanınırdı. Şeirləri aşıqlar, xanəndələr tərəfindən məclislərdə oxunurdu. Vaqif xan Vaqifi saraya dəvət edir. Onu əvvəl eşik ağası, daha sonra baş vəziri təyin edir. 1795-ci ildə Ağa Məhəmməd Şah Qacarın İbrahim xana göndərdiyi Fələyin mancanağına fitnə daşları yığır, sən isə əbləhcəsinə şişər çərçində oturmuşsan məktubuna Vaqif belə cavab edir. Əgər məni qoruyan mənim tanrımdırsa, o şişəni daş çərçində də salamat saxlar. Qacar bundan qəzəblənib şişəyə hücum edir. Qalanı 33 gün hazirdə saxlayır. Amma ala bilmir. Qacar 1797-ci ildə yerdən Qarabağa hücum edir. İbrahim xan Balakənə qayının yanına qaçır. Vaqif isə Şuşada qalır. Şairi həbs edirlər. Lakin Qacar öldürülür, İran qoşunu geri çəkilir. Vaqif həbsdən azad olunur. Məhəmməd bəy Cavanşir isə hakimiyyətə əl alır. 1797-ci ildə Vaqif oğlu Əli bəylə birlikdə edam edilir. Vaqifin evi talanır, əlyazmaları itir. Deyəmişəm, məndən üz döndəribsən. Allahı sevirsən, bir gəzbəri bax. Aç üstün qabağın zərq əsabənin, zülfün təxtəsini gör kəzbəri bax. Ey gözləri cəllad, kipriyi almaz. Gör nə deyirəm, bir sözümə qulaq as. Axır sənə mən eylərəm yetməz. Buraya tək naz istəməz bəri bax. Söylə görüm, nə demişəm sənə mən? Bidamaq olubsan, əbəs yerəsən. Bu qədər incitməz sevəni sevən. Dostluq yolu belə olmaz, bəri bax. Mən sənin vəsmini, ey mahi kərəm, hafizdən, camidən artıq söylərəm. Haq bilir ki, səni necə istərəm. Ay bir vəfa qədir bilməz, bəri bax. Bu necə adətdir, necə ərkandır. Deməz səhvlanı bizə mehmandır. Vaqif öz qulundur, sənə qurbandır. Öldürsən də vallah dinməz, bəri bax. Molla Pənah Vaqif haqqında söylədikləri. Vaqif yaradıcılığı ilə Azərbaycan şeiri tarixində yeni dövr başladı. Akademik Həmid Araslı. Vaqif təkcə böyük şair deyildi. O, həm də görkəmli siyasi xadim və diplomat idi. Xalq arasında da müdrik bir ağsaqqal kimi məşhurlaşmışdı. Xalq şairi Səməd Vurğa. Vaqif şeirinin dili təbii və sadə olduğu qədər mənalı və dolğundur. Xalq yazısı Mirzə İbrahimov. Vaqif istedadlı şair, eyni zamanda ictimai dövlət xadimi idi. Xalq yazısı İsmail Şıxlı. Vaqif sadə dilini, zəngin məzmunlu, şeir toxumu mümkün bir poesiya torpağına səkmişdi. Türk alimi Əhməd Cəfiroğlu. Yüksək insani hisslər aşlayan, coşqun və nikbin Vaqif poeziyası bugün də bizimlədir. Fiyoloji elmləri namizədi Araz Darasadə. Vaqif öz şeirləri ilə Azərbaycan tərənnüm edir, Azərbaycan isə onu yaşadı.
Bu, nəsil və nəsil xalq arasında yaşayan sənətkar üçün böyük səadətdir. Avar şairi Rəsul Həmzadır. Yeni Azərbaycan şeirinin yayısı, misilsiz qoşma və qəsərlər ustası Molla Pənah Vaqifin poetisi son dərəcə zəngin və cazibədardır. Ədəbiyyat şans Ali Mikail Rəfli. Vaqif gözəllik aşiqidir. O gözəlliyin mənbəyini obyektiv ailədə görür. Və buna görə də onun üçün gözəllik meyarı təbiətin özü və insan gözəlliyidir. Vaqifin şeirlərində insan gözəlliyi sanki rəssam fırçası ilə çəkilmişdir. Onun şeirlərini oxuyarkən istər-istəməz 18-ci əsrin Azərbaycan gözəlləri öz geyimi canlı boyalarda rəyal çizgiləri ilə göz qabağına gəlir. Əcəb seyrəngahı var! Yaşıl baş sonasın, hayıf ki yoxdur. Ucu tər cığalı siyah telləri, hərdən tamaşası hayıf ki yoxdur. Qış günü qışlağı qıraq basanın, gözüdür oranın cümlə cihanın. Belə gözəl yerin, gözəl məkanın, bir gözəl obası hayıf ki yoxdur. Elə gözəl var bunların içində, ələ düşməz hər giz könlüm açində. Söyləgən, oynağan, dürüst biçimdə, bəzəyin libası hayıf ki yoxdur. Havasında torpağının yerinin, dadınmaz cahanın nəfişinin, pəri çoxdur, nə fayda heç birinin, adamlıq ədası hayıf ki yoxdur. Ucu əşrəfilli bulut kimi saç, dal gərdəndə hər hürüyü bir qulaç, kəlağaya əlvan, qəsəbə qırğac, altında cunası hayıf ki yoxdur. Zər haşiyə an imtənə üstündə, xallar öz yanında, çənə üstündə, buxağın altında, sinə üstündə, zülfün vurulması hayf ki yoxdur. Laçın təki başda alar tomağa, yaşmağa tutmaya, dişə dodağa, cəllat kimi durub qabaq qabağa, baxıb can almağı hayf ki yoxdur. Çünki yorğunuyam mən bu yolların, qaydasını bilirəm hər üsulların, gümüş biləklərin, bəyaz qolların, sarı kəhrəbası hayf ki yoxdur. Aynı tutub hərdən cəmal görməsi, zülfü zənaxtara sığa verməsi, səhər ala gözün siyah sürməsi, əlinin hənası hayf ki yoxdur. Vaqif haqdan dilər lütfü kərəmlər, belə yerdə qalan vallah vərəmlər, yenə yada düşdü bizim sənəmlər, getməyin binası hayıf ki yoxdur. Boylu dilbərim, həsrətin çəkdiyim canan bəri bax, gecə gündüz fikrim, zikrim, əzbərim, üzüldü taqətim, aman bəri bax. Kim dözər mənim tək belə firqətə, rəncim məşəqqətə, bar möhnətə, haçandır düşmüşəm tarı zülmətə, çəkilsin üstümdən duman bəri bax. Gün bə gün könlümün artır qubarı, pərişandır təpmaz o qəm qusarı, ölsün, içsin, olsun belə ər yarı, gəzməsin arada yaman bəri bax. Çox çəkir hicrini Vaqif xəstə, leyli nahar, şam səhər peyvəstə, ey yanağı lalə, ləbləri püstə, ağzın abad, şəkkər, zəban, bəri bax. Bir bölük yaşıl baş sonalar kimi, yığılıb gəlibdir qazağa qızlar, ayna qabağında qara qaş ucun, İndirib gətirmiş qulağa qızlar, hər birində mina gərdən nazik bel, sizə qurban tamam, ölkə tamam el, qilab ilə sığalanmış qara tel, xub yaratmış bəyaz buxağa qızlar. Ey ağalar, necə sistem etdilər, Vaqifin canını çox incitdilər, yenə durub qatarlaşıb getdilər, sözləri qoydular kənara qızlar. Vaxtin görmədim kül qırağında, məyər heç yaşım baş olmaz bu yerdə, tərlan könlün yenə uca damlara, havalanın pərqin qonmaz bu yerə. Bəzək bilməz bu diyarın görçəyi,
tanımaz alçaqa zərrin ləçəyi. Ah buxaq altında həlqə bir çəyi. Tər çiçək üstdən salmaz bu yerdə. Yarın xəyalinə bugün mən şadəm. Qəribliyə düşsən qan ağlar dildən. Pərisi yanında olmayan adəm. Nə yaxşı sar qalır, ölməz bu yerdə. Desələr ki, Vaqif, nə oldu sənə? Rəngin, ruhin dönüb havaya genə. Əli tər çiçəkdən üzən kimsənə, saralıban necə salmaz bu yerdə? Gözəl şeir öz tərabətini heç bir zaman itirmir. Əsrlər keçir, nəsillər bir-birini əvəz edir. Lakin əsl sənət əsəri olan həmişə dodaqlarda səslənir, ürəklərə təsir edir və dillərdə əzbər olaraq yaşayır. Molla Pənah Vaqif də öz təravətini əsrlərlə yaşadan klasik şeirimizin yaradıcısı olmuşdur. Vaqif yüksək zövq, incə hisslər, dərin və nikbin duyğular şairidir. Vaqifin şeir dili ilə vətənin Azərbaycanın təbiəti, xalq məişəti və adət-ənənələri Azəri gözəllərinin təbii mənəvi olan milli xüsusiyyətləri zəngin kalorisi ilə təsir edilmişdir. Vaqifin lirikası iki xətt üzrə inkişaf etmişdir. O həm də klasik şeir üslubunda da yazmışdır. Qubların padişahından özümə dost bir nigarı tutmuşam. Səyyad olub qurub məhəbbət torun, Laçın gözü xub şikarı tutmuşam. Vaqifəm görmüşəm bir türfə didar, çəkərəm görməyə bir də intizar. Hər kəsin dünyada bir qibləsi var, mən də yönümü sənə sarı tutmuşam. İntizar çəkməkdən, yol gözləməkdən, könlümün nə tabı, nə taqəti var. Yazan ola ayrılığın dərdinə, Fərhadi Üşirincə hekayəti var. Bir kimsə ki müştəq ola cəmalə, görənlər bilir ki düşər nə hala. Ol qamətin hər gələndə xəyala, görəsən ki necə qiyməti var. Vaqifin əsərləri bir çox dil, xarici dillərə, ingilis, rus, fransız və s. tərcümə olunmuşdur. İndi məktəbimizin 10-cu sinif şagirdi Abbasova Reyhan, Molla Pənah Vaqifi rus dilində şeirini söyləyəcək. Сказал, но правды снова и снова нет. Все подло, лживо и криво, на свете прямого нет. Друзья говорят в их речи, правдивого слова нет. Ни верного, ни родного, ни дорогого нет. Брось на людей надежду, решения иного нет. Все вместе, каждый порознь, нищий царь и лакей. Каждый из них несчастлив в земной юдали своей. Их сожрала повседневность, оторванность от людей. И сколько бы я ни слушал бесчисленных их речей, мне, кроме лжи и неправды, смысла второго нет. Странный порядок в силу у сильных мира вступил. Чье бы печальное сердце ты не развеселил, оно тебе злом отплатит, отплатит по мере сил. Им неприятен всякий, кто доброе совершил. На целом огромном свете мне друга второго нет. Mühüm hissəsini gözəlliyin təsvirinə həsr etmişdir. Bu əsərlərdə təsvir olunan sərv qədli, mina boylu, zülfə əmbər gözəllər eyni zamanda yerişi, gözəl duruşu, gözəl rəftar və danışığı ilə də şairin ruhunu oxşayan real insanlardır. Oturuşun gözəl, duruşun gözəl. Oturuşun gözəl, duruşun gözəl, sallanışın gözəl, yerişin gözəl. Qoyun xülqün gözəl, hər işin gözəl, bəxş olub bu xulqluq xudadan sənə. Xarici gözəlliyin təsviri şairin şeirlərində əsas yer tutur. İnsan gözəlliyinə bəhs edən Vaqif, sadə təsvir etdiyi gözəli oxucunun gözü qarşısında məharətlə canlandıra bilir. Süslərin sümbüldür yanağın lalə, baxışı tənlidir vəhşi qəzalə, gözləri mətanə, ağzı piyalə, Gərdəni minnardır, mənim sevdiyim. Güneş üzlü, xoş qılıqlı cavansan, Qaşların bənzəyir, hilala yetər, Niqab atıb, sərxoş-sərxoş gəzəndə, Oxşayırsan, yorğun maralə yetər, Sənsən mənim tubam, sərvim şumşadım, Qəmzəsi hərami, çəkişmə cəlladım, Dün gecə fələyə çıxdı fəryadım, İşmədi göğsünə bu nalə yetər, Nə gözəl yaraşıb, al yanağına, Nə
nazikdir, dəyməsin əl yanağına, zülfü baxağına, gül yastığına, nə bənəfşə bənzər, nə lalə yetər. Mən bir qulam, canımı ona salmışam, yaslanmam dost küyündən qalmışam, Vaqif kimi molladan dərs almışam, gəl yetirsin səni, kəmalə yetər. Vaqif gözəllikdən danışarkən təkcə zahiri keyfiyyətlərlə kifayətlənmir. Şair gözəlliyin əsr mənasına, forma ilə, məzmun vəhdətində, birliyində axtara. İnsanın hüsnü zahiri görkəmi ilə yanaşı, əhlağı, rəftarı, kəmalı da gözəl olmalıdır. Vaqifin yaradıcılığında vəfa, namus, etibar, sədaqət, səmimiyyət kimi mənəvi keyfiyyətlər gözəlliyin əsas tərkib hissəsidir. Kimsə gözələm deyir, ayrı təhər olur halı gözəlir, günəş üzlü, şirin gözlü xoşqılır, ləblərindən axır balı gözəlir, yanağı gül, zülfü yasəmən gərək, dişləri inci, sinəsi gen gərək, haldan xəbər verən dərbilən gərək, heç olmaya məkri alı gözəlir. Boyun sürahidir, bədənin mühəmur, gərdənin çəkilmiş minadan pəri, Sən ha bir sonasan, cüdadır küçüksən, bir bölük yaşıl baş sonardan pəri. İxtilatın şirin, sözün məzəli, şəkər gülüşündən canlar təzəli, ellər yaraşığı, ölkə gözəli, nə gözəl doğubsan anadan pəri. Səhv boyulun, bir çıx görün boyuna, onda qurban idim. Canı mən sənə, qaşlarının tağı qibləgahındır, fəda qılım, din inamı mən sənə. Adam gərək görsün əqqarada, hanı sənin kimi bir pərzada, mələkdən də səni bilən ziyada, tay etmənəm heç insanı mən sənə. Baxmaq ilə doymaq olmaz üzündən, danışanda şirin-şirin sözündən, onun üçün göz kəsmərəm gözündən. Müştavam, ey şəkərkanı mən sənə, qoşa gözəl sürmə nə gözəl çəkdi, cilvələrin zülfü həm sığqəl çəkdi, sən nə üçün axı məndən əl çəkdi, eyləməzdin bu gümanı mən sənə. Gözəl sən tək belə, şuhi sən gərək, həm də bir də həm özünə tən gərək, səni Vaqif kimi dərd bilən gərək, layiq görməm hər nədanı mən sənə. Ən yeni dövr Azərbaycan ədəbiyyatının görkəmli şairi Səməd Vurğun Molla Pənah Vaqif haqqında Vaqif peysini 1937-ci ildə qələmə almışdı. Əsər Azərbaycan xalqının 18-ci əsr sonlarında xarici təsirkarlara qarşı mübarizədən bəhs edir. Başəyməyir hüzurumda bu. Yoxdur vicdanında qanun qorxusu. Şair, hökmdarın hüzurundasən. Bunu sizsiz belə düşünürəm mən. Bəs başəymədiniz? Əymədim, bəli, əyilməz vicdanın böyük heykəli. Qılınclar toqquşub iş görən zaman neylər dediyiniz quru bir vicdan? Vicdan dedikləri bir həqiqətdir, beşiyi, məzarı, əbədiyyətdir. Bəs zindan necədir? Qaranlıq zindan. Soyuq məzara da zinətdir insan. Yenə göylərdədir şair xəyalın. Əzəldən hüdudu yoxdur kəmaldan. Aha, sınayırdım idrakınızı. Doğrudan bir şair görürəm sizi. Xoşbəxt xəlq eləmiş, sizi yaradan. Dünyada qalacaq, yalnız yaradan. Çox gözəl, çox gözəl. İnanın ki, mən sizin ruhunuzu sevdim ürəkdən. Bu dövlət, bu cəlal, bu şanlı saray, göylərim satı, o ulduz, o ay. Sizə tapşırılsın bugündən gərək. Ancaq bir şərtim var. Buyurun, görək. Gərək fars dilində yazsın sənətkar. Azəri yurdunun oğluyam mən də. Az-az uydururam yeri gələndə. Yaxşı, gələr götür bu inadında. Bu qədər naşkür olmasın insan. Aldada bilməmiş dünyanın varı, bir məsləh eşqi ilə yaşayanları, mən illər bağında azad bir quşam, şöhrətə mənsəbə satılmamışam. Ayağı çarıqlı kiçik bir ölkə, böyük bir dövçülər yarattı bəlkə. Dayan, bu baxçanın hər bir budağı üstündə min çiçək, min gül bitirmiş, sizin güldüyünüz çoban torpağı, Füzulilər, Nəsimilər yetişmiş. Nizamiyə bax, Füzuliyə bax.
Güneşi örtsə də qara buludlar, yenə Güneş adlı bir adı var. Görünür Güneşə iştahan vardır. Güneşdən gizlənən yarasalardır. Buna qulaq asmaq çətin peşədir. Niyə? Qulağınız çoxdan şişədir. Böhtan işləndə qızarıb yanar, doğru söz gələndə tutamlıq tıxanar. Sizin sözünüzün kəsəri azdır. Oxuyan bülbüldür, dinləyən qazdır. Of, məndə olsaydı bundakı hünər. Ağılsız köpəklər ulduza hürər. Di, ver cavabını, nə durmusan deyin. Hə, yenə dökür, sarsaq gözləri. Nə eləsin yazdığın, nə təksiri var? İşi güclənəndə caşar qarıblar. Şairə sənətdir tikanlı sözlər. Sözdən qızarmaz ki, bozarmış üzlər. Şahın, bir qoca var, gəlsin içəri. De, gəlsin. Hakimin hökmü, hünəri, onun vicdanı ilə qardaş olmalı. Bizə qalmayacaq dünyanın malı. Şair deyir, qəlbi var, şirin sözü var. Böyük bir ölkənin onda gözü var. O ölsə, dağlar da diləyli bağlar. Əhv edin, yaxşılır, qalır yadigar. Dinin düşmənidir, o ölsün gələk. Xeyr, o vaqifdir, eşqə gələrək. Bəzən qamçılayır zəmanəsini. Allah da çox sevir şeirin səsini. Allah da çox sevir, Allaha yalva. Onun məndən də çox, ədaləti var. Əgər bacarırsa, qoy sağ saxlasın. Siz hökmdarsınız. Yaxşı, qoca mən artıq əl çəkirəm ölüm fikrindən. Ancaq kəsəcəyəm yazan əlini, bir də həcr deyən acı dilini. Razısan? Razıyam, ey hökümdar, mərhəmət sahibi olur ağalar. Həcr eylə, eyb etməz sizə də həcr eylər bir gün. Qatır cinsisiniz doğub törətməz. Vaqif, indi gey, saray həyatını büsbütün tərk et. Gərək yaşamasın qaydırın aşınaz. Sənsə həqiqətin ağzına daş bas. Mən az görməmişəm bu sarayları, burada göyə çıxan ahüvayları. Görmüşəm xanların vəfasını mən, xanların hökmünü, cəfasını mən. Görmüşəm zamanın min rüzgarını, dustaq anaların göz yaşlarını, nifrət, qan çanağı, taclara nifrət. Yaşasın azadlıq, bir də məhəbbət. Aparın, aparın ol zindana, göz daha çəkdirin Azərbaycana. Qızılı uçsa da qara torpaqlar, yenə qiymətini özündə saxlar. Vaqif poeziyasına professional bəstəkarlarımız müraciət etmişlər. Vaqif şeiriyyətinə dərindən vaqif olan böyük müğənnimiz Bülbülün şairin sözləri ilə oxuduğu bir sıra xalq mahnılarımız ona bəslənilən ümumxalq məhəbbətin təzahürüdür. Şairin leksik şeirlərinin ruhunu Fikrət Əmirov orkestr üçün bəstələdiyi Ecazkar Vaqif pyesində olduqca gözəl ifadə edə bilmişdir. Cahangir Cahangirovun Durnalar, Əşrəf Abbasovun Heyran Olmuşam, Qəmbər Hüseynlinin Sonalar kimi, Ramiz Mustafayevin Vaqif operası və başqa müəlliflərin vokal əsərləri bəstəkarlıq yaradıcılığının ilhamlı bəhrələridir. Axta zaval da yoxdur. Allaha bizmişik,
naşükür bəndə. Bizim bu dünyada nə malımız var, nə də evdə sahib camalımız var. Vaqif, öyünmə ki, kəmalımız var. Allaha şükür ki, kəmal da yoxdur. Ey cananım, sən bəzənib gələndə, ay gün qarşında pişvazə gedər, Kəbəyi küyünün gündə min kərə, mələklər yığılıb namaza gedər. Səni bən qamətin nə xoş xıramdır, həsrətindən sızıldayan yaramdır. Səndən ayrı dirlik mənə haramdır, axır bir gün ömrüm güdaza gedər. Sinəsi mərmərdir, sərtdir qamət, üzünü görməsəm qopar qiyamət. Oturub zülfündən etsəm hekayə, dərdim artar, tuli divazə gedər. Sən gülsən, bülbül sev, xarı istəmə, hərgiz kamal istə, varı istəmə, meyr ilə Vaqifə sarı istəmə, özü şahbaz olan şahbaza gedər. Vermişəm bu canımı canına, harda olsam könlüm gəyər yanına. Nə qədər söyləsəm sənin şanına, yaraşır Müxəmməd, gəzər, sevdir. İraq durma, bəndən xudayı gəzmə, sevirsən evin arzını xudayı gəzmə. Əyri oturub belə çınayı gəzmə, gəlin mənimlə güzəl sevdir. Ahımı göylərə hər səhər çəkdim, kəm çəkmədim, amma mötəbər çəkdim. Qoynunda nar dərdi, ol qədər çəkdim. Oldu rəngim, axır xəzər, sevdiyim. Xumar gözlərinə ayaq qoymasan, yıxılan könlümə dayaq qoymasan. Dərman eyləməyə ayaq qoymasan, şikəstə Vaqifdən üz əsli. İsimdən Vaqif ilə Pramanın rolu. Vaqif, ey sərvərim, ey tacidarım. Nə var, nə deyirsən, vəfalı yarım. Uydum bu dünyada naz-ı nemətə, özüm də bilmədən uydum şöhrətə. Bilmədim axırı zəhri mar imiş, hər qızıl xəzinə bir şahmar imiş. İndi öz əlinlə gəl öldür məni, nə qədər alçaldım, alçaltdım səni. Get, get, vəfasızsan bu dünya kimi, görünmə gözümə bir röya kimi. Bir ceyrandım, ürkütdülər yatağımdan, bir quş idim, ayı düşdüm budağımdan. Külək əsər, yarpaq düşər, çiçək solar, viran qalmış mənim bu can otağımdan. Budur yeryüzünün əşrəfi insan, yaradır gündə bir hicranlı daxsan. Nə idi o yazığın, nə idi günahı? İndi çöllər midir onun pənahı? İnsan, o müqəddəs bir kainatdır. O saf qəlbi bozan yalnız həyatdır. Çağır gedəni, oğul, laf oyaqdı o mahnı məni. Bəzən yanılsa da gözəl bir mələk, ondan iyrənsə də hər duyan ürək, buna müqəssirdir şübhəsiz zaman. Özünü qayardan atdı Xuraman. Of, farklı ürəyim, yazıb Xuraman, bizim eşqimizi məhv etdi zaman. Məlumdur ki, Vaqif dövründə Azərbaycan bir sıra xanlıqlara ayrılırdı. Vaqif də bacarıqlı bir dövlət xadimi kimi bu parçalanmanın ölkənin mədəni-iqtisadi inkişafına ciddi mani olduğunu anlayır və qüvvəsi ilə xanlıqları birləşdirməyə can atırdı. Vaqif ölkənin təhlükəsizliyini təmin etməkdən ötürü Rusiya ilə əlaqələri möhkəmləndirir. Məhz Vaqifin belə bir siyasi fəaliyyəti nəticəsində Qarabağ xanlığı Şuşa qalası Qacarın hücumundan müdafiə edib, qoruya bilir. Lakin Qarabağ xanlığı Qacarın ikinci hücumunu dəf edə bilmir. 1797-ci ildə Qacar Vaqifi də zindana saldırır.
Lakin Vaqif Qacarın öldürülməsi ilə əlaqədar həbsdən qurtarılır. Bu münasibətlə yazılan Ey vidadi qərdişi dövrani kəcrəftarə bax misrası ilə başlayan qəzəllərdən şair həmin məsələyə toxunmuşdur. Ey vidadi, ey vidadi, ey vidadi qərdişi dövrani kəcrəftarə bax, rüzgərə qıl tamaşam, kərə bax, kirdarə bax. Əhli zümrü necə bərbad edəndi bir ləhzədə, hökmə adil padişahı qadir-i qəhbarə bax. Süb söndü, şəbki, xərqə qiblə idi bir çıraq, gündüz, gecədəki iqbalı gör, gündüzdəki iqbarə bax. Azərbaycan xalqının tanınmış yazıçılarından biri olan Yusif Vəzir Çəmənzəmili bir çox əsərləri müəllifidir. Onun əsərlərindən biri də Qan içində əsəridir. Əsərin ikinci adı iki oz arasındadır. Tarixi mövzuda yazılmış bu əsərdə Qarabağ xanlığı, onun taleyi, Molla Pənah Vaqifin həyatı, fəaliyyəti əsas yer tutur. Əsərdən bir parça. Vaqif xanın qəzəbini yumuşatmaq üçün tamamilə məsələyə dəxil olmayan bir söhbətə başladı. Xan dedi, bugün əlimə qəlbi bir kitab düşür. Bu ölkənin tamam qədim əhvalat və qəziyyələri yazılmışdır. Bilirsən ki, təvarix-i müştaqiyyən. Xan maraqlanan kimi oldu. Birisi o safiyyatçı. Vaqif xanda olan dəyişikliyi sezərək, sözlərinin arasını kəsmədən nağıl eləməyə başladı. Hələ hicrət-i xatəmələn bir adam min il qabaq, bizim bu Qarabağda zərdüşlər yaşanmış. Duran elləri Dərbətdən, Sədd İskəndərdən keçib, buraları yəqma edərmişlər. Şahnamədə rəvayət olunan İran-Turan davası bizim Kür ilə Araz arasında vaqe olmuşdur. Bizim bu ölkənin başından çox qəribə qəziyyələr gəlib keçmişdir. İbrahim xan tamamilə sakit olub, maraqla soruşdu. Bəs bu ermənilər harada imiş? Vaqif sakit səslə. Ermənilər buralara çox sonralar gəlmişlər. Bunlar Çingiz və Teymurləngin zülmündən qaçıb bu dağlara sığınmışlar. Görmürsən mi, erməni yaşayan yerlərə sığınaq deyirlər. Söhbət qızışdı. Vaqif şərh tarixinə dair xanın indiyə qədər eşitdiyi bir çox şeylər nağıl elədi. Bu ölkənin ən ağır günlərində xalqdan ayrılmamış şeirləri ilə, ağlı mülahizələri ilə xalqda ruh yüksəkliyi oyatmağa çalışmış, yaşama qeşqi, həyatı bağlılıq tərənnüm etmişdir. Bax, görmədim və s. kimi ictimai mənalı şeirləri buna misaldır. Mülkündə mütləq doğru halət görmədim. Hər nə gördüm, əyri gördüm, özgə babət görmədim. Aşinalar ixtilatında sədaqət görmədim. Biyət-ü iqrar-ü imanü deyanət görmədim. Bivəfadan lacərəm, təhsil-i hacət görmədim. Xah sultan, xah dərviş qəda bir ittifaq. Özlərin qılmış giriftar-ı qəm-i dərdi fərar. Cifə-i dünyayədir, hər ehtiyac-ı iştiyar. Bunca kim, etdim tamaşa, sözlərə astım qulaq. Kiz bu dəstandan qalayı bir hekayət görmədim. Hər kişi hər şeyi ki sevdi, onu behtər istədi. Kimi tatlı, kimi tacı, kimi əzər istədi. Padişahlar dəmrədən təsvir-i kişvər istədi. Eşqə hər çox kimsə düşdü, vəsfir-i dilbər istədi. Baş ağardı, ruzigarım oldu gün-gündən siyah. Etmədim səd heyf kim, bir mağir üskarı nigah. Qədri bilməsən demilə, eylədim ömürdə bağ. Vaqifə, ya Rəbbənə, öz lütfünə eylə bənə, səndən özgə kimsə də lütfi inayət görmədim. Bütün dünyada beynəlxalq ana dil günü qeyd olunur. Beynəlxalq ana dil günü hər kəsə öz doğma dilinin varlığını hiss etmək, onunla qürur duymaq, onu qorumaq, inkişaf etdirmək mümkün olduğunu bir daha xatırladı.
şehrimize ana dilin şirinliğini, cazibe ve gözelliğini ustalık ile getiren Molla Pənah Vaqif bu sahədə öz misyasını ləyaqətli yerinə yetirən şairlərdən oldu. 18-ci əsrə qədər şehrimizdə olan ərəb və fars tərkibli sözlərin demək olar ki, xeyir hissəsi Vaqifin könül ruhunu yaxınlaşa bilmədi. Bəlkə də elə bu səbəbdən Vaqifin ölümündən çox sonra onun şeirlərini xalq arasında tutmaq çox mümkün oldu. Dilimizin saflığını qoruyan və öz əsərlərində əks etdirən Görkənli şairlərimizi də nümunə göstərmək olar. İllər ötdü, yaşa doldum. Anladım ki, ana dilim. Ürəyimdən çıxmaz mənim, doğransan da dilimdir. Qalxıb şəhdabına söz istəyirəm, çatsın parparayım dinləyənlərə. Mən nankor deyirəm, nacins deyirəm, öz ana dilini bilməyənlərə. Mənim ana dilim, mənim kimliyim, pasportum özümə öz hakimliyim. Mənim mənliyimin füsünkarlığı, danışan kəmalı ağlıdır dilim. Millətim varlığı, yurdum varlığı, sənin varlığına bağlıdır dilim. Məni həm babamla, həm bənəbəmlə bağlayıb uzanan tarix bağımsan. Dünənim, sabahım, üstəlik hələ mənim söz hünərim, səs bayramımsan. Dil açanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dərsliyimiz. Bu dil bizim ruhumuz, eşqimiz, canımızdır. Bu dil bir-birimizlə əhd-i peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimizlə qoruyub nəsillərə biz də hədiyə verək. Bugünkü məclisimizdə Xaçmaz şəhərində fəaliyyət göstərən Ulduzlar Söz Məclisinin üzvü, şair Bilqəm Ümrüt də iştirak edir. O da sizi salamlamaq, bugünkü bayramımızda sözünü demək istəyir. Buyurun. Əziz və möhtərəm tədbir iştirakçıları, hər birinizi səmimi qalbdan Allahın salamı ilə salamlayıram. Heç kəsə sir deyil ki, bugünkü tədbirimiz Görkəmli şairimiz Molla Pənah Vaqifin 300 illik il dönümü ilə bağlıdır. Ömrünün 80 ilindən 60-65 ilini Azərbaycan ədəbiyyatının inkişafına sərf edən şair öz qoşmaları ilə, təcnisləri ilə, qəzəlləri ilə, müxəmməsləri ilə, müstəzadları ilə və əşərləri ilə xalqının qəlbinə yol tapa bilmişdir. Vaqif lirikası məhəbbət ətri saçır. Vaqif şeirinin böyük həyatı qüvvəsini hiss edib, ədəbiyyatımızın inkişafına göstərdiyi qüvvətli təsiri yüksək qiymətləndirən Firudin bəy Köçərli həsrətlə yazırdı. Hər gah Vaqif və Vidadi kimi məşhur şairlər özgə millətlər arasında zühur etmiş olsaydılar, bir şübhə indiyə kimi onların asər və əşarı dəfaət ilə çapdan çıxıb əbnai millət içərisində yayılmışdır. Onların qəbri üstündə nişangah qoyulmuşdur və vəfatlarının 50-100 sənəlik yubileysi Yomi anisi artıq cəlal və təntana ilə yad olunmuşdur. Bakıda Nizami Müzeyi binasında Azərbaycanın görkəmli yazıçıları sırasında Vaqifə də heykəl qoyulmuş, böyük şairi Səməd Vurğun Vaqifin şərəfinə bir sıra gözəl şeirlər yazmışdır. Səməd Vurğun öz şeirlərində Vaqifin şeirləri ilə tərbiyələndiyini də qeyd etmiş. Ən yaxşı əsərlərindən hesab olunan Vaqif dramını da böyük şairin həyatına həsr etmişdir. Molla Pənah Vaqifin bir çox üslublarında yazdığı əsərləri vardır ki, bunlardan qəzəl üslubunda yazdığı bir əsərini istərdim diqqətinizə çatdırım. Salmaq nəzərindən məni canana düşərmi? Tərk eyləmə göz qulluğunu sultana düşərmi? Kakil nə rəvadır ki köküldən edə qeybət? Kakil nə rəvadır ki köküldən edə qeybət? Şanə giley zülfü tərişanə düşərmi? Qəmzən ləbini dişləməmiş qanımı tökdü, qan eyləməyən kimsənə heç qana düşərmi? Dil cahi zənəxdanə düşüb zülfün ucundan, əlbəttə xətasız kişi zindana düşərmi? Olmazsa əgər Vaqifə bir sədri səmən yar, top eyləyibən başını meydana düşərmi? Həqiqətən də Vaqif lirikasının gənclik eşqi ilə qaynayan billur çeşməsinin şirin suyundan doymaq çətindir. Mənim bu sözlərə qeyd etməyimin
qeyd etməyim heçdən deyildir. Möhtərəm tədbir iştirakçıları, inşallah gün o gün olsun ki, Vaqif quruculuğunun bugün 300 illiyini keçirdiyimiz kimi gələcək nəsillərimiz də 400, 500, hətta 1000 və daha çox illiyini keçirə bilsinlər. Əgər bizim ədəbiyyatımızın inkişafında hər bir rolu olan şairimiz anılarsa, demək ki, müstəqil Azərbaycan dövlətimiz də yaşayacaqdır. Və sonunda icazə versəydiniz, öz yazdığım qəzərlərindən birisini sizlərin diqqətinə çatdırardım. Hər ötən xatirələr yar mənə səndən danışır. Hər ötən xatirələr yar mənə səndən danışır. Görəsən, hansı səbəb var, yenə səndən danışır. Yer üzündə tutub hər canlı da cansız da xəbər, söz açıb dağda donan qar içənə səndən danışır. Qapanıb qəmli qunaqlar telinə nalə çəkir, qəzəlim qəm çəkərək tarizənə səndən danışır. Görəsən, kimdir üzən əhdinə sadiq balamı, edərək tənə ixtiyar nənə səndən danışır. Ümidin bir yenə əşarı çıxıb mövzusu eşq, desələr bir ki, sənətkar sənə səndən danışır. Hər birinizə diqqətinizə görə təşəkkür edirəm, Allah razı olsun. Bayaqdan çox diqqətlə bizim məktəbimizin direktoru İslam müəllim hər birimizi dinləyir. Biz özümüz ona sözü indi veririk ki, öz ürək sözünü, öz rəyini bildirsin, bayramımızı salamlasın. Qardaş şagirdlərimiz, əziz balalar, Vaqif Məclisinin əvvəlində qeyd olundu ki, bugün həm ilk çərşənbədir, 2017-ci ilin, həm ana dilik günümüzdür. Eyni zamanda belə bir gündə siz ən gözəl realist şairlərdən biridir. Füzuli tərəfindən göyə qaldırmış gözəlləri yeri indirən şairimiz Molla Pənah Vaqifin anadıb olmasının 300 illiyini təntənəli surətdə qeyd edirsiniz. Mən sizin hamınızı bu üç bayram münasibəti ilə təbrik edirəm, sizin hər birinizə can sağlığınızı dilərim. Ən gözəl bayramlarımızdan biri olan yolu mübarək ki, qabaqda qarşıda gəlir. O bayram münasibəti üçün atanalarınızı, bazı qardaşlarınızı təbrik edəm. Elə orada da şahidlərimizin biri bayram oldu, heç bilmirəm ne eləyim şehrindən də Noruz bayramı rəfəsində yazılan şehrlərdən biri biz burada söylədim. Sözsüz ki, Molla Pənah Vaqif haqqında belə bir yığcam formada söz demək, yəni, bəlkə də özü bir günahdır. Yəni, onu dərk eləmək, onu xalqa çatdırmaq, insanlara çatdırmaq günlərlə vaxt sərf edir. Çünki Vaqif həqiqətən də Azərbaycanın həm dövlət xadimidir, həm şairidir, həm xalqı müdafiə edən bir insanıdır. Ona görə də biz Vaqifi həmişə yaşatmalıyıq. Bax, bugünkü tədbirimizdə şərait olmadığına görə yalnız burada siz özünüz həm iştirakçı oldunuz, həm dinləyici, həm tamaşaçı, həm də aparıcı oldunuz. Yəni, burada təxminən 40-a qədər bir uşaq var burada, şahidiniz var. Bunu təşkil edəndə siz oldunuz, baxanda siz. Amma məktəbdə 910 nəfər şagird oxursa bundan heç kimin xəbəri olmadı. Eyni zamanda məktəbdə 80 müəllim çalışırsa, 1-2-3 nəfərdən başqa heç kimin xəbər olmamalıdır. Bu sizin günahınız, bizim günahımız deyil. Yalnız şəraitin olmamasının nəticəsidir. Amma mən balaca bir ürəkdəmi, balaca bir otaqdəmi, yəni sizin ürəyiniz nəzərdəm, bu ürəklərdə nə qədər xalq şairinə yanmaq, sənətkara yanmaq, xalqa qiymət vermək hiss elədim. Bax, balaca ürəyiniz var. Baxın da necə səliqə, səhmanla neçə gündə hazırlaşırsınız, edirsiniz, gəlirsiniz, maraq göstərirsiniz. Doğrudur, burada sadə fikirlər də oldu, yəni primitiv çıxışlar da oldu. Bu o demək deyil ki, nəsə bacarmadı. Yox, hünər elə orada çıxıb göstərir. Mən burada çox şey deyə bilərim, filan şeylər nöqsandır. Və yaxud da bunu səhv dedi, düz elədi, ya səhv elədi. Amma hünərim varsa, mən də çıxım orada eləyim, o göz onu eləyə bilirəm. O elə böyük bir fərasətdir sizdə ki, siz bu qəhrəmanlığı göstərirsiniz ki, bizim şairlərimizi yaşadırsınız. Digər tərəfdən, bugün Molla Pənah Vaqifin biz anadan olmasının 300 illiyini qeyd eləməklə, yalnız Molla Pənah Vaqifdən danışmırıq ki,
biz bütün şairlərimizə, yazıçılarımıza, deyək ki, incəsənət xadimlərinə qiymət vermək deməkdir. Yəni, bütün Azərbaycanda yaşayır, yaratmaq, yaradan insanlara qiymətin bir növ nümunəsidir. Ona görə yəqin ki, gələcəkdə bundan sonra da ədiblərimizin yubileyləri, klassiklərimizin yubileyləri, müasir şairlərimizin, yazıçılarımızın yubileyləri təntənəli surətlə qeydirilməyəcək. İnşallah bizim üçün gözəl bir məktəb tikərlər, oranın bir böyük axcalı olar, orada geniş tədbirlər keçirilərsiniz, onda bütün məktəbində xəbər olar, valideynlərin də xəbər olar, bütün deyək inşallahların da xəbər olar. Burada Molla Pənah Vaqifdən müəllim nümunələr gətirdi. Səməd Urunun Vaqif dramından səhnələr göstərdi. Həqiqətən mən təşəkkür edirəm. Gördünüz, qorxarsınız, daha mı qorxarsınız? O nümunələr göstərdilər Vaqif dramından. Həqiqətən Rüfətin rol aparması çox xoşuma gəldi. Sonra oğlan elə, valla hələ vəzirdir də. Onun gələcəkdə hansı saraya dəvət eləsələr. Həm onun necədir, hərəkəsində mi, üz quruluşunda mı, orada bir balaca duruşunda mı? Hamısı elə başlanır, o dövrün vəzirləri, bu televizyonda, filmlərdə görürsünüz, tamaşalarda. Onun həqiqətən də həmin rolu çox gözəl ifa elədi. Amma Vaqif rolu bir balaca quru, o Vaqifi canlandırma lazımdır. O eyni zamanda qacarı siz göstərə bilərdiniz ki, mənim vicdanım da, qəlbim də qandır. Dünya qan üstündə bir xanimandır. O qab, həqiqətən də qabların deyək ki, orada qan içən olması, zülümkar olması, nəsələn şeylər olması, oradan da bir səhnə kimsə götürə bilərdi. O bayaq dedim ki, həqiqətən də Vaqif gözəllər şairdir, onun pəri qoşmasından, eyni zamanda Kürqırağın Əcəb seyrəngahı var, yaşılbaş sonası, hayıq yox dedi, o elə gözəlləri bir növürdü. Nəzərdə tutur. Onun səhvələmişsin, deyək ki, Fərzəmən Gülandam şeydir, onun o kimi gördür. Yəni, o gözəllərə həsr olunan onun şiirləri çoxdur. Əgər ki, bayaq dedim də, Füzuli gözəlləri göydə axtarırsa, Vaqif onları yerə indirir, xalq içərisində indirir. Azərbaycan xanımlarının gözəlliyini xalqın içərisində axtarmağa başladı və o şiirlərini yazdı. Bax, orada yaxşı oldu ki, dil məsələsində toxunduz bugünün özündə aynı 20 Eyvallah, həqiqətən, əgər bir xalqı məhv eləmək istəyirsənsə, əvvəlcə onun dilini əlindən almaq lazım. Əgər dil ki, əldən getdir, o xalq öz mənliyini unudur. Mən hansı xalqa mənsubam, mənim öz danışıq dilim hansıdır və s. Deməli, bunları itirəndən sonra xalq ümumiyyətlə yeryüzündən sinir, başqa deyək ki, millətlərə qoşub gedir. Ona görə də bu dil məsələsini biz qorumalıyıq. Şah İsmail Xətai da həmişə dil səlis dil uğrunda, düzgün dil uğrunda danışmaq üçün, danışmaqdan ötürü həmişə məsləhət verir ki, hər bir şeyi səlis yerinə demirəm. Məsələn, orada uşaqlar şiirlər dedim, ey vidadi, gərdişi dövrəni, kəcrəftarı bax şiir qəzəlindən deyəndə, götür uşaqlar bir bazı səhvlər elədi, sözləri düzgün demədi. Və yaxud da görmədi müxəmməsindən misallar biri, Məncə ham mülkündə mütləq doğru halət görmədim, hər də gördüm, əri gördüm, özgə babət görmədim, aşinalar ixtilatında sədaqət görmədim, beyətü, iqrarı, iyan, yayanlıq görmədim, beyvətlərdən vacirəm, təhsili hacət görmədim. Bu şiiri örgənəndə həmişə dəyil örgənmək lazım. Yəni, biz öz ana dilimizə qiymət görürüz. Orada ərəb, fars sözləri çox işlənir, vaqif amma öz ruhumuza oxşar sözlərlə yazılır. Amma dilimizə keçən sözlər, vaxtilə ki, ərəb parçalar ki, istilahi ilə də dilimizdə o dildən keçən sözlər çoxdur. Elə biz həmişə tədris eləndə deyir, acıca müəllim sözü olsun, məktəb sözü olsun, kitab sözü olsun. Bunların hamısı ərəb sözləridir, elə deyilmi? Bax, orada da elə Vaqif tamaşasından da görsənir, dedi də, sənətkar, yox, siz dedi, sənətkar gerek fars dilində yazsın, elə demədi. Amma görsünüz, sarayda fəaliyyət görsün, amma həqiqətən də əsr şair öz ana dilində yazmaz. Sizin bugünkü tədbirinizi yaxşı qiymətləndirir, çox gözəldir, çox yaxşıdır. Həvəsiniz var, maraqınız var, amma şəraitimiz yoxdur. Mən sizin hamıza
öz adımdan, bütün burada iştirak edən yoldaşlar adından sizə gün əziyyət çəkib müəyyən rolları verən, bugün heç olmasa sizin üçün bir şiir, bir bənd şiir demək üçün fürsənt yaradan müəllimlərə də öz təşəkkürümüz edir. Sizin üçün əziyyət çəkib. Bəli, özü senari olmadan sərbəst surətdə çıxıb orada fəaliyyət göstərdir, ardıcıl surətdə bunları münaşə elətdirir. Bunlar hamısı çox yaxşıdır. Eyni zamanda bildiyimə görə bunun işin təşkilatçısı Almaz müəllimədir. Sonra isə Gülşən müəllimə var, Fəridə müəllimə var, yayın kitabın açığında, təşkilat numurda olmaq müəyyən şeylər seçilməsində əfsanə əziyyət çəkir orada. Monitoriyalardan gətirir. Bayağı orada bana gördüm ama bayağı gün sözlü numaralar şeyinə bəstələnmiş. Mahnı da nümayiş etdirildi orada. Sonra başka bir Rəşid Bey oldu, başka bir mahnı oldu. Bunlar hamısı deyir ki, əfsanə müəllimənin orada ardıcıllıq surətdə bunların gücümüz sayəsində onlar ekranda canlandırıldı. Yəni siz orada hərdən uşaqları şeir deyəndə gördüm, əllərinin də lövhədə, monitorda göstərilən Molla Pənah Vaqif əllərin vaqifə müraciət edir deyirlər. Ona görə də hər şey yaxşıdır. Hər şey yaxşıdır və yaxşı oldu ki, orada Vaqifin eyni zamanda həbsxana şeirlərindən biri olan Durnalar şeirində, Durnalara xitabən gəldi bu şeir orada. Hər şey yaxşıdır. Pis odur ki, yox. Pis odur ki, yoxdur. Onun için hamısı təbrik edirəm bu bayramların münasibətində. Sizin əlində can sağlığı, gələcək tədbirlərdə daha işlər etməyinizi arzu edirəm. Eyni zamanda bu mülkü qonağımıza da çox təşəkkürünü bildirəsiniz. Gəzərindən bir parça sizə söylədi. Yəni gələcəkdə onun bugün qələmə aldığı şiirlərmi, qəzərlərmi gələcəkdə toplu formasında müəyyən bir kitab şəklində çıxanda siz də böyük həvəslə onları oxuyarsınız. Və mən tanım onu gördüm, bir valideyim də burada gəlib maraq göstərir. Mən bilmədim, bayraqdan Ərəkistanda gördüm, deyər ki, müəllim saymaz ona dəvət eləmədir. Deməmiş, evdən bura ola bir övladı var burada, onun için yoxdur. Sizə tamaşa eləməyə gəlir ki, yenə də deyirəm, böyük bir aktör olsaydı, o valideynlər bir böyük şərait edir. Hər birinizə çox sevdir. Allah hamıza can sağlığı versin və yəqin ki, bugün qazanlar qaynayar. Evə gedən kimdir? Analarımıza deyir. Axşama nə hazırlasınlar? Məlumə. Flor. Milli yemək flor. Dağların boynunda, buludların arasında, yüksəkdə vaqif xatirəli bir şəhər var. Şairlər oylağı Şuşa şəhəri. Bugün bir miskin də ovqatımıza qəm notları qatır ki, Vaqifin böyük məhəbbətlə sevdiyi Şuşa erməni qəsibkarlarının işğalı altında qalmaqdadır. Cıdır düzündəki yaralı məqbərəsi illərdir öz ziyarətçilərinə həsrət qalmışdır. Amma inanırıq ki, Vaqifin dediyi kimi bu əhli zülümlərin söndüyü gün mütləq olacaq. Yağı düşmən Vaqifin dili ilə desək, Ağa Məhəmməd Şah Qacarın tarihindən ibrət götürəcək. Qoy bu Qarabağ şikəstəsi Qarabağımızda, Şuşamızda pərvazlansın.
hakimiyyətidir, əgərsiz müəyyən hadisələr göstərəndə baxsan, qarlı, çolğunlu bir gündə onun açılışı olur. Şuşa da bilirsiniz, sağlıq qərarilərdir. Orada ən soyuq Azərbaycan soğuk yerlərindən biridir, yəni dağın qarşısında olur. Amma bu məqbələnin ulu önlərini Zeydən Əliyev və açılışında da orada iştirak edir. Qarlı, çolğunlu bir gündə açılır. Necə bilirsiniz, məqbələ dağıldırlar, bəlkə müəyyən hissəsi qalır. Və bu, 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 b